Salamlayın sizlər zəkicilər, Rakziman şirkətinə məxsus toxumları mağazamızdan əldə edə bilərsiniz. Sizə hal-hazırda baxın, rəsmi olaraq sertifikatı təqdim edirik. Bizim toxumlarımızı bir-bir sizə nümayiş etdiririk. Baxın, Rakziman şirkətinə məxsus Maktos pomidor toxumu. Həmçinin sizlərin də çox yaxşı tanıdığı Multistar məhsuldar xiyar toxumu. Espadan, Arinara. Açıq sahə üçün baxın, xiyar soruşursunuz bizdən. Yeni Blue Leaf texnologiyası ilə hazırlanmış DS tikanlı xiyarı. Toxumlarımız hər biri yenidir. Şamlina açıq sahə üçün xiyar. Həmçinin sizə baxın, keçən il Sabirabadda, Bərdədə, Saatlı və digər ətraf rayonlarda əkilmiş, məhsuldarlığı da özünü sübut etmiş Luzitana qarpızını təqdim edirəm. Keçənki əkinçilərimizin sifarişinə uyğun olaraq bu il xeyli sayda gətirmişik Luzitanadan. Toxumların da hər biri sertifikatlı və zəmanətlidir. Digər toxum çeşidlərimiz də hansı ki, sizləri gözləyir, mağazamızdan əldə edə bilərsiniz.